Məhkəmədə hələ ki arqumentlər bilmirik, amma bizim şikayətimiz təmin edilmədi. Məhkəmə belə bir qərar veribdi ki, onun azadlığa buraxılması məqsəd uyğun sayılır. Amma necə əsaslandırdıqları ilə bağlı konkret olaraq bir məlumat yoxdur hələlik. Çünki protokolu nə yazacaqlar, hansı formada açıqlanacaq, onunla bağlı bilgimiz yoxdur. Amma Ələsgər bəyin səhətində çox ciddi problem var. Bir sıra həkim rəyləri, onun səhəti ilə bağlı analizlər, həm qan analizləri, həm digər tipli vasitələrlə əldə edilmiş sübutlar məhkəməyə təqdim edilmişdi. Təəssüf ki, məhkəmə nə humanizm prinsipinə, nə qanunun nailiyyinə bu məsələdə əməl etmədi və Ələsgər bəy çox qanunsuz olaraq, ədalətsiz olaraq yenə də içəridə saxlanıb. 50-75% xərçəng şübhəsi var orada. Mütləq şəkildə iynə biopsiyası olmalıdır diaqnozu dəqiqləşdirmək üçün. Təəssüflər olsun, çox təəssüflər olsun ki, hələ buna şərait yaradılmayıbdır. Və əgər xərçəng xəstəliyi olmuş olarsa, bəzən o çox sürətlə irəliyir və digər orqanları zədələyə bilir. İnsanın həyatı üçün çox daha da ciddi təhlükə yarada bilir. Sənədlər təqdim olunur. Bundan başqa digər sağlıq problemləri də var, qaraciyərlə bağlı və s. Ancaq birinci növbədə, yəni bəd xəstəlik törəmə ehtimalı qalxanvari vəzdə var. 2,3 santimetrlik bir düyü. Yəni bu çox ciddi bir məsələdir. Bu gün apellyasiya məhkəməsində Toplum TV-dən həbs olunmuş jurnalistlərin apellyasiya şikayətinə baxılır. Artıq Toplum TV-nin təsisçisi hüquqşünas Ələsgər Məmmədli ilə bağlı o qanunsuz qərar qüvvəsində saxlanılır. Akif Qurbanovun və digər Toplum TV-dən həbs olunmuş jurnalistlərin də şikayətlərinə baxılır və hər şeydən görünür ki, artıq Ələsgər bəyin qərarından biz görürük ki, apellyasiya məhkəməsi də sifarişi yerinə yetirməkdə israrlıdır. Çünki bu bir təəssüf ki, dövlət siyasətidir. Azərbaycan mətbuatını məhv eləməklə bağlı siyasi qərar var. Baxın, Toplum TV və Abzas Media sonuncu media quruluşları idi ki, Azərbaycanda fəaliyyət göstərirdilər. Onları da məhv elədilər. Nəyə görə bu media quruluşlarını məhv edirlər? Bizim hörmətli həmvətənlərimizin xəbəri olmalıdır ki, bu jurnalistləri öz fəaliyyətlərinə görə yox, sizə həqiqətləri çatdırdıqlarına görə, korrupsiyanı ifşa elədiklərinə görə, məmur özbaşınalığını sizə çatdırdıqlarına görə, ölkədəki ədalətsizlikləri, hüquqsuzluqları tirajladığına görə onlar repressiyaya məruz qalırlar. Başqa sözlə, əslində bugün repressiyaya məruz qalan təkcə Azərbaycanın azad jurnalistləri deyil. Əslində, Azərbaycan xalqı bütövlükdə repressiyaya məruz qalır. Çünki sizin həqiqəti bilmək, eşitmək hüququnuz əlinizdən alınır. Azərbaycan hakimiyyəti sadə lövcəsinə düşünür ki, güya Azərbaycanda azad mətbuatı əzməklə onun korrupsiyası, saxta seçkiləri, məmur özbaşınalığı, azğın idarə etməsi artıq xalqa çatdırılmayacaq. Nəyə nail olurlar? Əgər bugün ölkənin daxilində Toplum TV-nin, Abzas Medianın, Kanal 13-ün əməkdaşlarını həbs edirlərsə, əvəzində bugün artıq bu həqiqətlər Avropa Parlamentində səsləndirilir, Amerika Kongresində səsləndirilir, Reuters yayır bu həqiqətləri, Guardian qəzeti yayır bu həqiqətləri, Əl Cəzirə kanalı, BBC televiziyası verir bu həqiqətləri. Böyük bir media koalisiyası yaranıb dünyada, Azərbaycandakı həqiqətləri dünya ictimaiyyətinə çatdırırlar. Bir həftədə Almaniyada 2 film təqdim olundu ictimai kanalda. Abzas Media və Toplum TV bir il çalışsaydılar, dünya ictimai rəyinə o qədər Azərbaycanla bağlı tənqidi həqiqəti çatdıra bilməzlər. Nəyi demək istəyirəm? Yəni, Azərbaycan hakimiyyətinin apardığı bu idarə etmə təkcə qanunsuz deyil, təkcə xalqa qarşı deyil, həm də özlərinə də qarşıdır və ağılsız hərəkətlərdir. Heç nə əldə eləmirlər. Güya nəyə nail oldular ki bu həbslərlə? İctimai rəyi nəzarətə saxlamaq istəyirdilər, heç bir nəzarətdən söhbət gedə bilməz. Bu günləri hələ ki, sosial şəbəkələr mövcuddur. Azərbaycan vətəndaşları onsuz da bir yolla həqiqətlərdən xəbər tuturlar. Əgər indiyə qədər başa düşməyiblərsə, mən bir sadə misalla başa salmaq istəyirəm onları ki, görsünlər ki, ictimai rəyi necə uduzublar. Bu qədər həbsdən sonra da, bəli, balaca bir ölkədə 265 nəfəri siyasi sifarişlə həbs eləmişsiniz. Amma bu günlərdə növbəti bir qanunsuzluğu elədiniz. Tanınmış həkimi, aydın həkimi işdən çıxardınız.
Aydın Əliyevin işdən çıxarılması ilə bağlı ictimai rəyin sizi necə qınadığını gördünüzmü? Siz bu ölkədə kiməsə rast gəldinizmi ki, sizə desin ki, ay bərəkallah, nə yaxşı hökumətimiz var, bu həkim işdən çıxardı. Hamı dedi ki, siz bu xalqı düşünmürsünüz, siz haqsızsınız, siz ədalətsizsiniz. Siz Azərbaycan xalqına divan tutursunuz. Azərbaycan xalqının rəyi budur. Bu qədər insan həbs edilsiniz. Kimdir? Azərbaycanda hansı o 92%-li elektoratı çıxıb geçin ki, İlham Əliyev nə yaxşı bu qaçaqmalçılığına mübarizə aparır, cinayətkarları tutur. Hamı başa düşür ki, həbs olunanlar cinayətkar deyil. Hamı başa düşür ki, həbs olunanlar sifarişlə həbs olunur və həbs eləyənləri qınıyırlar. Həbs olunanlara cinayətkar kimi baxmır bu millət. Yəni, elədiyinizin heç bir effekti yoxdur. Əvəzində nə qazanırsınız? Əvəzində onu qazanırsınız ki, Azərbaycan xalqı sizi lap yaxşı tanıyır. Sizinlə bağlı o minimal gözləntiləri də aradan qalxır və dünya birliyi ilə sizi tanıyır artıq. Baxın, dünya artıq sizi necə tanıyır? Dünya artıq o həddə gəlib çatıb ki, Avropa parlamenti az qala yeşdirliklə cəmi 4 nəfər əleyhinə olmaqla Avropa ittifaqının ən yüksək vəzifəli şəxslərini qınıyır ki, sən necə İlham Əliyevi seçkilərdən sonra onu təbrik eləyə bilərsən? Azərbaycanda demokratiya mı var ki, sən o seçkilərin nəticəsinə görə təbrik eləyəsən? Budur dünya ictimai rəyi. Dünya Azərbaycanı belə tanıyır. Baxın, deməli, indi Azərbaycan hakimiyyətinin korrupsiyasına bulaşdığına görə Almaniyanın keçmiş deputatlar bugün prokurorluğun qabanında ifadə verirlər. Avropanın 8 ölkəsində prokurorluq araşdırma aparır, bir ucu Azərbaycana bağlı. Ona görə də bilməlidirlər ki, elədikləri bu merang effekti ilə özlərini vurur. Azərbaycan cəmiyyəti bu ədalətsizliyə etiraz edir, sona qədər də eləyəcək. Nə qədər adam həbs eləsələr də Azərbaycandan, Türkmənistan çıxmayacaq. Hətta bu rəqəmi artıra bilərlər, həbslər davam eləyə bilər. Amma Azərbaycan xalqının azad ölkədə yaşamaq arzusunu boğmaq mümkün deyil. Bölgə dəyişir, region dəyişir, dünya dəyişir. Azərbaycan hakimiyyəti də bunu anlamalıdır. Xəstə məhbuslar başda olmaqla bütün siyasi məhbusları dərhal azad eləməlidir. Sağ olun. 6 martda Fəridin yaşamadığı, amma vaxtilə kirayədə qaldığı evdə axtarış aparılmışdı və orada siz bilirsiniz, demişlər ki, 3000 euro pul aşkarlanıb. Fərid də ifadə verməyib, amma belə də bildirir ki, onsuz da ona aidiyyəti yoxdur, nə toplumçuluq ilə bağlı başlanmış kirayət kimi, nə həmin qaçaqmalçılıq qanunu. Və biz həmin evdə axtarış aparılması qərarını 6 mart tarixli qərardan şikayət etmişdik. Bugün Bakı Apellyasiya Məhkəməsinə baxıldı. Biz həmin qərarın qanunsuz olmasını iddia edirdik. Çünki orada çox pozuntular baş vermişdi. Ən birincisi də Fərid ümumiyyətlə Əli Qandalı olmuşdu və vəkilsiz qalmışdı. Şikayət elədi və məhkəmə təqdimləndi. Dedi ki, Xətai rayon məhkəməsinin qərarı qanunsuzdur. Zeynalovun Parisin həbs qəti imkan tədbirinin seçilməsi ilə bağlı Xətai rayon məhkəməsinin qərarından apellyasiya şikayəti verilmişdir. Bu gün həmin şikayətə baxıldı. Təbii ki, şikayət təmin olunmadı. Əli Zeynalovun həbs üçün hər hansı bir əsaslar mövcud deyil. Ona qarşı irəli sürülmüş qaçaqmalçılıq cinayətlə hər hansı bir əlaqəsi yoxdur və evindən aşkar olunmuş bu vəsaitlər onun şəxsi özünə aiddir. Yəni başqa digər təqsirlənən şəxslərin evinə polis əməkdaşları tərəfindən pul qoyulub, amma Əli Zeynalovun evindən aşkar olunan pul vəsaiti onun şəxsi puludur və istintaq orqanında bu pulun hansısa bir cinayət yolu ilə əldə olmasından bağlı bir sürü təqdim edilir. Amma buna baxmayaraq bizim apellyasiya şikayəti təmin olunmadı. Bugün Bakı Apellyasiya Məhkəməsində yüzlərini müdafiə etdiyim Cabarov mövsümün işinə bağlı seçilmiş şəxs qəti imkan tədbirinə verilmiş apellyasiya şikayətinə baxıldı. Təbii olaraq təmin edilmədi. Məncə bu jurnalistlər tərəfindən sual verməməlidir. Çünki onlar özləri də bizim əvəzimizə də cavab verə bilərlər. Təmin edilmir, həmişə olduğu kimi. Və təmin etmək üçün nə hansı bir əsas da göstərilmir. Birinci instansiya məhkəməsində onun barəsində həbs seçilməsi üçün hər hansı bir tövsiyə əsas da göstərilməmişdir. Yəni, umumi sözlər prosesin digər iştirakçılarına mane olacaq, qaçıb gizlənə bilər, əməlin ictimai təhlükəliyi və s. Digər tərəfdən onunla verilmiş iddiamla bağlı üçün təqsiri bilmir və eləcə də iddiam tərəfinin hansı bir sübutu yoxdur. Yalnız evdən tapılmış pul hesab edir. Onda bir mənalı şəkildə təqsirləndən şəxs ona aid olmadığını deyir. Həbs olunan şəxslərdən biri də bildiyiniz kimi İlkin Əmrahovdur. İlkinin barəsində həbs qəti imkan tədbiri seçilməsi ilə bağlı 8 mart tarixli qərarından biz
apellyasiya şikayəti verdi və bugün apellyasiya məhkəməsinin o şikayətə baxıldı və şikayətimiz təmin edilmədi. Barəsində 4 ay müddətli nəsihət imkanı tələb seçildi. Deyəcəyim çox şey yoxdur, çünki Akif Qurbanovla bağlı məhkəmə iclası təxirə salındı. Birinci günü, ayın 18-ci. Səbəb ona görə ki, bizim hələ Xətər rayon məhkəməsində həbs qəti imkan tədbirinin seçilməsi ilə bağlı keçirilmiş məhkəmə iclasının protokollarını, qeydlərim, hələ o məsələ həll olunmur. Çünki mənim o protokolla qeydlərim var. Birinci o məsələ həll olunmalıdır, sonra burada qərar qəbul edəcəyik. Ona görə hələ son. Ruslan Rəfi ilə bağlı onun barəsində seçilmiş həbs qəti imkan tədbirindən müdafiəçi tərəfindən şikayət edilmişdir, apellyasiya şikayəti verilmişdir və Xətai rayon məhkəməsinin qərarının ləğv edilməsi və Ruslan Rəfinin azad edilməsi ilə bağlı şikayət təmin olunmadı, onun barəsində seçilmiş 4 aylıq həbs qəti imkan tədbiri dəyişdirilmədən saxlanıldı. Bizim müdafiə tərəfinin mövqeyi ondan ibarətdir ki, həbs qəti imkan tədbiri üçün nəinki ilkin sübutlar məcmusu, heç bir bircə sübut növbədə yoxdur. Halbuki bu mərhələdə həbs qəti imkan tədbirinin seçilməsi üçün ilkin sübutlar məcmusu mütləqdir. Bu, Avropa Konvensiyasının 5-ci maddəsinin tələbidir. Belə olan halda ümumiyyətlə heç prosessual əsaslar ümumiyyətlə yoxlanılmamalıdır. Amma fərz etsək ki, prosessual əsaslar da yoxlanılmalıdır, heç prosessual əsas da yoxdur.